Ermənistanın təxribat nəticəsində hərbi qulluqçularımız şəhid olublar. Martın 5-də səhər saatlarında qeyri-qanuni Erməni birləşmələrinin törətdikləri təxribat nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçuları Əlibəyli Şəhriyar Ramizovlu və Hüseynov eşkin Cəmilovlu şəhid olublar. Bu gün şəhid olan Şəhriyar Əlibəylinin fotolarını sizə təqdim edirik. Həmçinin Şəhriyar Xocavəndin azad olunmasına görə Şuşanın azad olunmasına görə və Vətən müharibəsi iştirakçısı medalları ilə təltif olunub. Qeyd edək ki, Şəhriyar Əlibəyli Qəbələ rayonunun Vəndam kəndində doğulub. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Məkanı cənnət olsun. Allah ailəsinə səbir versin.